1953-cü ilin mart ayında isə Qırmızı Meydan öz tarixinin ən böyük izdihamı ilə üzləşib. Stalinin dəfn mərasimi tarixə ən izdihamlı tədbirlərdən biri kimi düşüb. 1953-cü ilin martın 5-də saat 21:50-də xüsusi həkim komissiyası Stalinin ölümü ilə bağlı rəsmi rəyi mərkəzi komitəyə təqdim etdikdən sonra dəfn komissiyası yaradılıb və ona rəhbərlik Nikita Xruşova həvalə edilib. Əvvəlcə Stalinin nəşi üzərində həkimlər işləyiblər, onun beyni çıxarılaraq beyin institutuna göndərilib. Həkimlər 6 saatlik gərgin fəaliyyətdən sonra xalqlar atasının nəşi vida üçün hazır vəziyyətə gətirilib. Həmin 6 saat ərzində Stalinin hansı geyimdə dəfn olacağı məsələsi də həll olunub. Onun hərbi formasında generalismus rütbələri və qızıl düymələr tikilib. Eyni vaxtda memar Pasaxin Lenin mavzoleyinin üzərinə ikinci bir ad həkk olunması ilə məşğul olub və bir gecənin içində mavzoley Lenin və Stalin adını daşıyıb. Vida mərasiminin İttifaqlar evinin sütunlu zalında keçirilməsi qərarı alınıb. Mərasim üçün zalın daxili dekorasiyasına SSR Nazirlər Soveti yanında İncəsənət Komitəsinin sədri Nikolay Bespalov rəhbərlik edib. Cəsəd üçün tabut seçimi Mərkəzi Komitənin İşlər İdarəsinin müdiri Dimitri Kurpinə həvalə olunub. Təhlükəsizlik məsələlərinə Dövlət Təhlükəsizlik Nazirliyi cavabdehlik daşıyıb. Stalinin vəfatı ilə bağlı ölkədə 4 günlük matəm elan edilib. Vida görüşünə təkcə SSR vətəndaşları deyil, xarici ölkədən gələnlər də olub. O cümlədən dünyanın bir çox ölkələrinin siyasi liderləri dəfn mərasimində iştirak etmək üçün Moskvaya gəliblər. Martın 6-dan 9-una qədər SSR-nin 30 illik rəhbəri ilə vidalaşmaq üçün İttifaqlar evinin sütunlu zalından 2 milyona yaxın adam keçib. 3 gün ərzində İttifaqlar evinin qapısı gecə-gündüz insanların üzünə açıq olub. Moskvanın mərkəzi küçələrində xüsusi maşınlar istisna olmaqla avtomobillər hərəkəti məhdudlaşdırılıb. İnsan axını olan küçələrdə yük maşınları üzərində projektorlar quraşdırılıb. Dövlət və hökumət dəfnlə bağlı bütün zəruri tədbirləri həyata keçirib, o cümlədən təhlükəsizlik tədbirlərinə də xüsusi diqqət yetirilib. Ancaq bu məsələdə yanlışlıqla yol verilib. Vida görüşünə gələnlərin sayının bu qədər çox olacağını nə dəfn komissiyasının üzvləri, nə də hüquq mühafizə orqanlarının əməkdaşları ağıllarına belə gətirə bilməyiblər. Bu isə böyük faciəyə səbəb olub. İttifaqlar evinə üz tutan insanların sayı o qədər çox olub ki, bu da dəhşətli bir sıxlıq yaradıb. İnsan kütlələri sanki bir canlı orqan kimi hərəkət edib. Yəni, ayrı-ayrı adamlar öz hərəkətlərini nəzarət edə bilməyiblər. Bütövlükdə insan axının hərəkətinə tabi olublar. Məsələn, kimsə yıxılıbsa, digər onu dayanıb qaldırmaq imkanı olmayıb. Yaxud kimsə sıradan çıxmaq istəyib də kütlənin axını buna imkan verməyib. Ən dəhşətli hadisələr isə bulvar dairəsində yerləşən Trupin meydanında baş verib. Bu yol nisbətən üz aşağı olduğundan insan axının müvazinətini itirib basa-bas düşüb. Sıxlıq o qədər böyük olub ki, yıxılan yaxud da sadəcə büdrəyən adam ayağa qalxıb hərəkətini bərpa edə bilməyib. Beləliklə onlar ayaqlar altında qalaraq aldıqları zədələrdən ölüblər. Eyni hadisələr Puşkin küçəsində və İttifaqlar evinin sol tərəfinə gedən yolda da baş verib. Alınan zədələr çox asanlıqla ilkin tibbi yardım etməklə aradan qaldırmaq mümkün olsa da buna heç kim cəhd etməyib. Ümumiyyətlə həmin ərazilərə nəinki təzə tibbi yardım maşınlarının daxil olması, hətta adi bir həkimin girməsi mümkünsüz olub. Vida mərasimi zamanı ayaqlar altında tapdanaraq ölənlərin sayı haqqında ictimaiyyətə məlumat verilməyib. Bəzi mənbələrə görə onların sayı 3000-i keçib. Bu rəqəmi təsdiq edən faktlar da var. Tədbir sona çatdıqdan sonra meyitlər nömrələnərək ərazi üzrə təcili tibbi yardım stansiyalarına çatdırılıb. Stalinin cüdazına gedənlərin hamısı şəhərdən kənarda eyni yerdə dəfn olunub. 1989-cu ildə dəfn mərasimi ilə bağlı araşdırmalar aparılanda yeni faktlar ortaya çıxıb. Məlum olub ki, vida görüşünə gedərkən tapdaq altında düşərək ölənlərin sayı 4000 nəfərdən çox olub. Yaralıların sayı isə müəyyənləşdirmək mümkün olmayıb. Bununla da xalqlar atası xalqa sonuncu dəfə son mənzilə gedərkən zülm edib.